Ağlın ifratı budur. Ancak mən deyən doğrudur. Bakın bir düşünün. Ailedeki problemlerin bir kısmı bununla bağlı değil. Hanıma deyir ki, mən deyən doğrudur, mən deyəni əməl edəcəksiniz. Məktəblərdəki problem, diqqətlə düşünsünlər, hər kəsə bax, müraciət edirəm. Görün ailedeki, cəmiyyətdəki, məktəbdəki, bütün cəmiyyətin sosial bütün sahələrindəki problemin biri mən deyən olmalıdır, ancaq mən doğru düşünürəm. Yəni təkəbbür deyil, təkəbbür tarazlığın pozulmasıdır. Ağlın ifratı ikincisi nədir? İnsan ağlını şərə xidmət etdirir. Atom bombası düzəldir və insanları öldürür. Bax, bugün Ukraynada görürsünüz də. Baxın, elə bomba var Sevinç xanım. Bir qiyməti 100 min dollardır. Peki biz bir 100 min dolları xeyrə, bərəkətə, məktəbə, elmə, təhsilə, cavanları evləndirməyə, kitab almağa, şəhərimizi, ölkəmizi, dünyamızı gözəlləşdirməyə sərf etsəydik olmazdı mı? Deməli, ağlın belə bir təhlükəsi var. Baxın, diqqət edin nə söylüyorum. Bəs ağlın təfridi nədir? Ağlın təfridi də ağlın ölmə, istifadə olunmamasıdır. Baxın, aşırı istifadə, lazımsız yerə yönəltmək, buna mən deyirəm ağlın israfı. Bir də var ağlından istifadə etməmək. Bax, Qur'an-ı Kərim buyurur ki, ağlından istifadə etməyənlərin başına pisliklər töküləcək. Bax, Qur'an-ı Kərimdə bir peyğəmbər duası var. Allah Resulü'nün, son peyğəmbərin, alemlere rəhmət olarak gönderilmiş Həzreti Muhammed'in bir duası var. Allah'tan sizce Həzreti Muhammed ne istəyir? Para mı istəyir, pul mu istəyir, ev mi istəyir, Mercedes mi istəyir, cip mi istəyir, dəvə mi istəyir? Bakın buyurur ki, Allah'ım mənə, diqqət edin, herkesin bu duanı evine yapıştırmasını istəyirəm, yazmasını ve yapıştırmasını istəyirəm. Buyurur ki, Allah'ım mənə doğru düşünmeyi öğret. Sevinç Hanım, insaf ve adaletle bütün problemlerimizin sebebi doğru düşünmemekle bağlı değil. Doğaya bakar mısınız? Değiller Kur'an cehalet kitabı. Ya vay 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 vay. Sen dinini öğrendin mi ya? Dünyanın hansı anayasasında, hansı parlamentosunda, hansı kanununda bu kadar möhteşem bir söz var? Dünyanın hansı kanunu cennete anaların ayakları altına koyuyor? Vay kardeş. Bir insan danışanda insafla danışmaz mı? Allah'ım mənə doğru düşünmeyi öğret. Bakın indi ne olacak Sevinç Hanım? Ağlın ifratı var, ağlı şərə xidmət etmək. Ağlın təfriti var, ağıldan heç istifadə eləməmək. Din ona göre gelip ki, ağlın ortasını, tarazlığını, bak Ərəb dilində bir şeyin ortası ondan güzel yeridir. Bakın hiç yememek yanlıştır. Çok yemek de yanlıştır. İhtiyacın kadar yemek doğrudur. Hiç yatmamak yanlıştır. Çok yatmak da yanlıştır. Ortası güzeldir. Bakın peki bu ağlın ortası nedir? Ağlın ortası hikmettir. Hikmet nedir? Hikmet Ərəbcə bakın hüküm vermek. Ağıl hüküm veren bir şeydir. Ağıl duygular vasıtasıyla informasyon alır, topluyor, bağ kurur. Ərəb dilində ağıl sözünün bir mənası da ipdir. İpin işi nedir? Bir şeyi bir şeye bağlayarıq. Bir şeyi düşündüğümüzü bir yere bağlayacağıq. Ağılın ortası hikmet olanda hikmet her şeyi yerine koymaktır. Allah deyir ki, ey insan, senin ihtiyaçların var, seni ben yaratmışım, senin ihtiyaçlarını bilirəm. Senin ihtiyaçlarını ödeme yeri de göstermek istedim. Senin mesela evlenmeye ihtiyacı var, cinsiye ihtiyacı var. Bunun yolu kəbindən evlenmektir deyir. Yemeğe mi ihtiyacın var deyir. Bakın Allah yemeğe qadağan mı eləyib? Bakın tarazlıq qurun. Ya eyyühellezine amenu, ya bismillah, ya eyyühellezine amenu kulu. Ey iman edenler yiyin. Allah emreleri yiyin. Ya eyyühellezine amenu kulu min tayyibati. Min tayyibat tayyib sözü. Temizlerinden yiyin diye. Bakın. Bugün xəstəliklərin səbəbi qidaların pozulması değil mi? Qidalarda tarazlıq pozulur ve Sevinç Hanım. Evinde şeker xəstəsi, təzyiq xəstəsi olmayan aile var mı? Artık xərçəng xəstəsi de bütün evlere yayıldı. Nedir bunun sebebi? Babalarımızın yemediği qidaları yediğimize göre babalarımızın görmediği xəstəlikləri görürük. Hələ nə xəstəliklər görəcəyik? Aman Allah.